Assalamualaikum, assalamualaikum. Selamat uyku YouTube kanalımız. Bizler Torçayız yurttaşlar. Sizler bilen Muzabek Salayev. Aziz dostlar gördük Allah'ınızı. Bizler 4 yaş hakkında batırmış. 4 yaş hakkında bir abone açımda. Analarını tevallüt eyyam var iken Moskova'da durup analarını tebrikleşmek zaten. Bizlere mücadet kuvveti dostlar. Şu münasebetten YouTube batırmış dostlar. Eğer sizlerim şu tebrikler karşısında iştirak açtığını hala seyize. Benim analı ekranda gösterilen telefonlarımı mücadet kılıp koyuşunuz mümkün oldu dostlar. Kalp olmasam sizden kıymetli vaktiniz olmayan kalakta bugün bir video olarak yapıştığınızda tebrikleriniz kızınız namına, Moskova'da giden kızınız namına. Dar girekmez, baktım ya onam bulsa bas. Gözümün nuru onamdır, ganimetim, amanetim, anacan. Ganimetim, amanetim, anacan. Ganimetim, amanetim, anacan. Yok o felek, minge bağrı taş girdi. İşar gelem, kanım ge yoldaş girdi. Ahmet gitse, amma güldü üstümden. Fakat sizli, gözün gizge yaş girdi. Ganimetim, amanetim, anacan. Ganimetim, amanetim, anacan. Ganimetim, amanetim, anacan. Rena, kızım, kızım, artık çoluklarım hepsi sağ salamat ile. Rahmet için de şeyler için kette rahmet. Ballarıma, kızlarıma, hepsine. Gelinlerim, kudayım, tırzanam, nargülem, rahatım.
Həməsi sağ salamət edir Allahım. Axtıq çoluq yoruqlarım am həməsinə minnət. Canı sağ olub. Ballarına baş qaş olub oturub. Onumuz yox almaq istəyir. Şahnəs qızım çıxmış ona gəlibdi. Nə təbrikmi? Doyan baxdı o ömürləri uzaq oldu. Yaxşı yürüyüb Doyan. Dilekçi mi Doyan? Həmmə sağ salamət edir Doyan. Həmmə oğuz bir çilik bilən oturuqimiz. Doyan sağ ol yüksü bilən. Axtlı o gün. Ömrü uzaq o gün. Uzaq yaşa. Ballanın, kızlarının rahatları. Baxdıq, çoğulub, yorulub, rahatları. Küçəmizdə sağ aman yürgisiz. Konşularımız, həmməmiz, ağzı bir çıxdığımız yok olmadı. Yayın, uzaq yaşa. Yine birin etten gelmedi olan güne gelip adam yenge ömrünü uzak boğay. Baklı boğay ses şu balaçanlarımız hayatında ama sen yürgisiz kudayım. Hem mesela rahatını görgisiz kudayım. Hem mesela baklı sadakını boğay. Ömürler uzak boğay. Destek alanımız hem şey şimdi bu. Dökün saçım olup durun kudayım. Hem şey yaşasın hayatım. Allah hem beni yakşı günlere şimdi getirgi kudayım inşallah. Ömrünüz uzak olsun yenge. Baklı boğay. Balaçanlarımız şu saatler nesil gün. Yakşılık Şurada aytılgan sizlərin hamısına mənim qoşulam. Mən Əyçanapa doğma günüsündən təbrikləyirəm. Balların sıraxətini görün. Çoğuluq görübsiz, yavlukam görüş nəsib et ki, Xudayım. Qızlarınızam sağ salamət yürgəyi. Şaknazda xanam çağ yürüyü, Xudayım. İşləri həmişə ona şap yürüyü, Xudayım. Mənlə baxdı qız olsun. Şu yenilərin rahatını görün. Sağ olun, heç kaçan kəsəb olmam. Qonşularını az bir çirkini versin. Şurada oturanların heç kimin onu yok almayın. Həm o şu yaxşı günə gələver giyimi söyleyinsə, Xudayım. Həm mən isə Roza Eylə bilən təbrikləyim mənim, Roza Beyrəmi bilən. Sağ olun, indi işləri həm məni sağ salamət yetirsin Xudayım. Kimdə ki, nə niyyəti olsa, şu niyyətinə yetsin Roza ayında, nə niyyət etkən olsa. Həm o, şu dəstərkallarınız, həm o yaxşı günə açılsın, yayılsın Xudayım. Sizlərəm rəhmət Xudayım, balların sürətini görün. Xudayım, sağ olunlar. Dəstərxanım beganə, terib yesin bedənə, bu həvlin içində həmişə bolsun toyxana. Doğan günümüz bilən təbrikləyirəm. Xudayım 100 yaşlara girgiziz, artıq çalıqlarınızın rahatını görgiziz. Xudayım tox tavayka görməyən güllərini Xudayım siz görgiz. Yenə gil rozalara isan ama yetkimiz Xudayım. Sən söylə indi. Mağalayı qovucuz zorluğumuzu. Ey canapa, doğan günləyiz mən təbrikləyirəm. Xudayım 100 yaşlara girin. Şimdi Roza Ramazanların köyüklərini görüb ürgeyiz Xudayım. Siz babağınız şükür. Köp yaşar yaşayın. Ömür uzak boğulun. Həmişə yanınızda kızların, ballarınız, axtıqlarınız kuantır ürgeyi gözünüzdə. Gözünüz nurdan çaraklasın. Baklı olun. С России передают привет. Ваша любимая дочь Шахназа. Она вас любит очень. Ömürlər uzaq olsun. Baxtımıza həmişə sağ-salamət yürsün. Axtıq, çoğuluq, yoğuluq. Bizənin xatarımızda ulam yürgi. Həmişə yürgi. Bizə izində izdaş boğuyumuz Xudayım. Sağ-salamət olsun. Nə qədim mən başqa. Ömür uzaq olsun. 100 yaşa girgəndən şöyə yürgiyim. Sən mənim yanımda boğuyum. Rəhmət, həm məyizə rəhmət, qonşuqlar, həm məyizə sizlərəm rəhmət gələn üçün, sağ salamat olun və rəhmət, rəhmət. Və bir güç! Qara qaş, qızıl yaş, məgər qara
Kulağım kuday sığınakı balam. Allah'a emanet olun. Sağ olun.